Ali fesahat, Ali belagat, Ali keramet mevla. Mənə bir nəfər Seyid Rəhmani kulli hafizi Qurandı. Bizdə mədrəsədə dərs deyirdi. Tələbələrdən də çox, xüsusən də Hacı Ruslan qardaşımız da ustad olub tanır. Kulli hafizi Qurandı. Nəhcül Bəlağanı əzbər bilirdi. Nə qədər dərs kitablarını əzbər bilirdi. Özü bizə danışdı dedi Təbrizdə bizim yaxın adamlardan birin. Ayı yiyəndə və cəryanı çox uzundur, danışmıram. Ay yiyəndə bunu deyir, özdə belin sındırır ay adamın. Ondan sonra başlayır məzələnməyə ondan. Ta nə maxır-axırda da biraz yer çıxır gedir. Deyir, ay belimi sındıranda, ayın da pəncəsi çox güclü olur axı. Deyir, pəncəsin belimi sındıranda pəncəsi ilə bir dəfə qışqırdım, ya Əbəlfəz. Deyir, ya Əbəlfəz gördüm, belimdən ağırlıq götürüldü. Baxdım, gördüm, ayı durdu. Üz gözümü də o qədər cırmaqlayıb, qanın içindəyəm. Çevirdi deyir, əlimdə, üzümdə, sinəmdə, qarnımda nə qədər yaralar var, hamısın yaladı, qurutdu. Sürüdü, çəkdi, gətdi məni, o adam yaşayır ha. Bu hadisə ki, kimin başına gəlib, 5-6 il bundan qabaq ki, mənə danışıblar, onda yaşayırdı. Daha indi bu pis adamların üzündən Allah onu da qoymadı, qalmağa götürdü, apardı, deyənmərəm. Çəkdi, çıxartdı yolun qırağına. Oturdu mənim yanımda. O qədər oturdu ki, gördü o əndən 5-6 nəfər gəlir ki, gəlin mənə yer duracaqlar. Onlar da aynı görən kimi biri gülləni çıxartdı, biri nə bilim yabanı çıxartdı, qaçdı durdu deyir təpənin üstündə. Adamlar gəldi deyir məni diri görəndən sonra da ayıya gəlin məni götürdülər. Götürdülər mən də deyir biraz elə şoka düşmüşdüm, biraz da bir adamın belin ayı basa əziyyəti olar da, nəsə gəldim çıxdım bu. Baxın, Allahın ayısı Əbəlfəzin adı gələndə görürsən neynir, yapış o Əbəlfəzinə təyinlə. Möhkəm ta at yerinə şah oynanan dünyada bu fəsadla nə edəsən, bir nicət tapasan.